Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Prezident İlham Əliyev Oqtay Şirəliyevin Azərbaycan Respublikası Səhiyyə Naziri vəzifəsindən azad edilməsi haqda sərəncam imzalayıb. Nazirin vəzifəsinin icrası Nazirin birinci müavini təyin edilən Temur Musayevə həvalə edilib. Oqtay Şirəliyev 1950-ci il avqustun 2-sində Bakı şəhərində hakim ailəsində anadan olub, 2005-ci ilin oktyabr ayında Azərbaycan Səhiyyə Naziri vəzifəsini icra edir. Milli Məclisin bugün keçirilən plenar iclasında deputat Qüdrət Həsənquliyev polislərin maaşlarının artırılması ilə bağlı təklif irəli sürüb. O deyib ki, polis orqanları əməkdaşlarının əmək haqları artırılmalıdır, ən azı 2 dəfə. Polislərin maaşlarının artırılmasına ehtiyac var. Deputat qarşıda büdcənin hazırlanması işlərinin getdiyini və aidiyyəti orqanların yaxın zamanda bu məsələni nəzərə almasına ümid etdiyini deyib. Qüdrət Həsənquliyevin fikrincə, polis orqanları ölkədə ən az maaş alan qurumlardan biridir. Xoşa gəlməz hallarında bir çoxu məhz maaş azlığından yaranır. Deputatın fikri ilə razıyıq. Maaş azlığı bir çox problemlər yaradır. Onda təkcə polislərin deyil, ölkə üzrə maaşların qaldırılmasında fayda var. Gözlənilən qərar verildi. Bir neçə gündür ki, sosial şəbəkələrdə əxlaqsız videosu ilə gündəmə gələn keçmiş deputat Hüseyin Balamirələmov YAP-ın üzvlüyündən və YAP Veteranlar Şurasının üzvlüyündən xaric edildi. Keçmiş deputat Hüseyin Balamirələmov uzun müddət parlamentdə oturmağına baxmayaraq, indi-indi o, Azərbaycanı dünyaya tanıtmağa başlayıb, öz çirkin əməli ilə. Belə ki, Amerikanın məşhur ABC telekanalının show proqramlarından olan Jimmy Kimmel Live-da dünyada onlayn görüşlərdə baş verən gözlənilməz xətalardan video hazırlayıb və Hüseyin Balamirələmovun videosu da həmin proqrama düşüb və dünyada məşhurlaşıb. Aparıcı onu Azərbaycandan olan hökumət rəsmisi kimi təqdim edib. Verilişdə Azərbaycanlı jurnalistin Mirələmovla səs yazısı da səsləndirilib. Speaking of little surprises on Zoom, this is video of some kind of a government official in Azerbaijan who's on a group video call and did not know it. Belə deyək də, nəvəniz yaşda olan bir gənclə qeyri-etik davranışlar yayılıb. Vallahi xəbərim yoxdur mənim. Hüseyin Bala Mirələmovdur, deyiləmi? Sabiq deputat. Deyirəm, xəbərim yoxdur. Yəni siz sizdə üzr istəyirəm. Sabiq deputat Hüseyin Bala Mirələmovdur. Mən deyirəm, mənimlə bəlkə. Oh, I think we just found the next governor of New York. It's oops. Today as you maybe Azərbaycanda orta məktəblərdə din tədris edilə bilər. Bugün bu məsələ Milli Məclisin plenar iclasında müzakirə olunub. Deputat İtibar Əliyev deyib ki, Finlandiyada, Türkiyədə və s. ölkələrdə din dərsləri keçirilir. Ölkəmizdə isə bu sahədə ciddi boşluqlar mövcuddur. Bölgələrdə dini düşüncələr yalnız erkən nigah məktəblərdən uşaqların alınması şəklindədir. Ciddi mütəxəssislər tərəfindən dinlər, tarixi və İxlas bilgisi adlı kitab hazırlamaq lazımdır. Deputatın fikrincə, əgər dini dərslər keçirilməzsə, əks təqdirdə bu boşluqlar daha da genişlənəcək və gənclərimiz zərərli dini düşüncələrə gedəcəklər. Deputat Ceyhun Məmmədov isə təklif edib ki, Azərbaycanda dini konsepsiya qəbul edilsin, orta məktəblərdə şagirdlərə dini təhsil verilsin, Bakı İslam Universitetinin tələbələrinin diplomları tanınsın, qeyri-ənənəvi müsəlman təriqətlərinin fəaliyyətinə nəzarət gücləndirilsin. Rusiya sülh məramları Kəlbəcərə 200 ton humanitar yük daşıyıblar. Bu barədə Rusiya Müdafiə Nazirliyinin saytında məlumat verilib. Yüklər enerji və su təchizatı sistemlərinin, sosial obyektlərin və yaşayış evlərinin bərpası üçün nəzərdə tutulub. Bugünə dək isə Rusiya sülh məramlarının köməyi ilə 2400 ton yük daşınılıb. Ermənistanın əmək və sosial məsələlər üzrə naziri Mersub Arakelyan vəzifəsindən istifa verib. Onun hansı səbəbdən istifaya getməsinin səbəbi açıqlanmayıb. Medianın məlumatına görə isə
Bunu Ermənistanda müharibədən sonra baş verən sosial böhranla izah etmək olar. Ermənistan kivlərinin məlumatına görə Mersov bundan əvvəl Nikol Paşinyan hökumətinin bir sıra qərarlarına qarşı çıxıb. O, hətta yeni il tətillərinin yanvarın ikisinə dək uzadılmasına qarşı çıxmış, bunun iqtisadi baxımdan gərəksiz olduğunu iddia etmişdi. Mersov Araklian vəzifədən istifa xəbərini sosial şəbəkə hesabında verib. O, açıqlamasına deyib ki, 2-ci Qarabağ müharibəsindən sonra yaranan bir çox çətinlikləri aradan qaldırmaq üçün məsuliyyəti üzərinə götürüb və o, bir çox sosial problemləri aradan qaldıra bilib. Aprelin 24-də ermənilərin Türkiyə qarşı iddia etdiyi soyqırım hadisəsinin 105 ili tamam olacaq. ABŞ-da bir qrup senator 1915-ci ildə baş verənləri genosid kimi tanınması üçün Prezident Joe Biden'ə məktub yazıb. Amerika mətbuatında Biden'in bu ifadəni səsləndirəcəyi ilə bağlı xəbərlər yayılıb, amma hələ ki, hər hansı rəsmi açıqlama verilməyib. Biden'ə müraciətin təşkilatçıları Demokrat Partiyasından olan senator Bob Menendez və Respublikaçı senator John Cornyn-dir. Senatın xarici əlaqələr Komitəsi 38 senator tərəfindən imzalanmış müraciətin mətnini yayıb. Hər iki partiyadan olan senatorlar Biden'ə ötən ilki çıxışını xatırladıblar. Müraciətdə ABŞ Kongresinin 2019-cu ildə qəbul etdiyi 1915-ci il hadisələrinin soyqırımı kimi tanınması haqda qərar layihəsinə də toxunulub. Senatorlar Biden'in Kongresin toplantısında iştirak etməyi də tələb ediblər. Prezident seçkilər öncəsi 1915-ci il hadisələrini soyqırım kimi tanınacağını vəd verən Biden'ə daha bir məktub ABŞ-dakı erməni kilsələri tərəfindən göndərilib. Məktubu Keşişlər və Amerika Erməni Misyonerlər Assosiasiyası imzalayıb. ABŞ-ın İraqdakı Qələbə hərbi bazasına bir neçə raket zərbəsi endirilib. Bu barədə Əl-Sumariya kanalı təhlükəsizlik qüvvələrinə istinadə məlumat yayıb. Məlumatda hərbi bazaya 3 raketin atıldığı deyilir. Hərbi baza Bağdad beynəlxalq hava limanı yaxınlığında yerləşir. Reuters agentliyi də Bağdad hava limanı yaxınlığına ən azı 3 raket düşdüyü barədə məlumat verib, lakin xəsarət alanlar və dağıntılar barədə məlumat yoxdur. Hələ ki heç bir radikal təşkilat bu hücuma görə məsuliyyəti üzərinə götürməyib. Xatırladaq ki, İraq baş nazirinin milli təhlükəsizlik müşaviri Qasim Əl-Araç Bağdad və Vaşinqtonun ölkə ərazisində xarici hərbi bazaların olmayacağına dair razılığa gəldiklərini söyləyib. Konkret vaxtdan isə daha sonra aparılacaq texniki məsləhətləşmələrdə müəyyənləşdiriləcəyi deyilib. Və sonda sabah olan hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, aprelin 24-də Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi əsəcək. Havanın temperaturu Abşeron yarımadasında gecə 10-13, gündüz 17-20, Bakıda gecə 11-13, gündüz 18-20 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 768 mm civə sütunundan 764 mm civə sütunə dək enəcək. Nisbi rütubət gecə 60-70, gündüz 45-50% təşkil edəcək. Rayonlarda da hava əsasən yağmursuz keçəcək. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 11-15, gündüz 22-27, dağlarda gecə 3-8, gündüz 13-18 dərəcə isti olacaq. Sabah meteostasiya insanlar üçün də əlverişli hava olacaq. Belə ki, aprelin 24-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir. Gündüz Bakıda və Abşeron yarımadasında cənub küləyini əsəcək. Ara bir 15-18 metr saniyədə güclənəcəyi gözlənilir. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.